Bu mahnını siz her yıl benim için okuyorsunuz ad günümde. Bu ad günümde isterdim ki benim için okuyardılar Könül Kerimova, Çaban Zeynallı, bir de genç aşığımız Aşık Ali. Bunlardan sonra Roza Zergerli benim yakışı masaj eliyerdi. Çok olmadı mı? Bir de isterdim ki benim bu ad günümden bütün Azerbaycan danışsın. Ad günün mübarek, senin ad günün mübarek. Babacan, oku eleme, yoruldum bakalım. Biraz bilemezsin. Hoş geldin Roza Hanım. Baba demeli unutmamışsın ha? Bilirdim ki yadından çıkmadım senin. Elbette, size bir sürpriz elemek istiyorum. Maraklıydı senin sürprizin nedir? Ben sizinle tanış olmak için düz dostlarımı çağırmışım. Dostlarımı çağırmışsın? Beni. Dostlarımı niye çağırmışsın? Kimi çağırmışsın? Sürpriz elemek için Nadir, hı-hı, Terlan, hı-hı, Kudayat, hı-hı, Sabir. Stop stop stop, sen unutmuşsun bugün ne günüdü? Ha yok, unutmak olar. Ne unutmak, ne unutmak nedir? O nedir? O nedir? Ayrılık değil bu. Demeli yok, sen unutmuşsan. Benim ad günümü unutmuşsan. Ve benim söz verdiğini de unutmuşsan. Söz vermişim, amel diliyorum. Dur hele görün. Oh, diyen yok, diyen. Ludmila bizi öldürecek. Ha, düz değilsen. Düz değilsen. Koy şekil çekeyim. Koy subut edeyim ki siz benim hakiki dostumsunuz. Meşhur sözdür, öyle böyle sözdür. Şekilinizi çek. Şekilinizi. Hoş geldiniz. Hoş geldiniz. Star Band. Hayır, şey, bir performans gösterin. Bugün Roza Hanım'ın doğum günüdür. Teşekkür edirəm Roza xanım, təbrik edirəm qonaq canlı tamaşaçıları, canlı. Bu günləri Roza Zərgərlinin doğum gününü qeyd edirik. Amma gözəl bir səhnəciklə başladıq, əbəs yerə belə başlamadıq. Çünki qonaq canlı verilişinin anonsunda Mövlud baba istədi ki, onu Roza Zərgərli təbrik eləsin. Özü də çox qəribə orada maraqlı səhnəciklə təbrik eləmişdi. Çox maraqlı idi. Borçlu sağlığını istəyir. Bəli, bilmirdiniz bəs indi də siz Roza xanımı təbrik eləməlisiniz. Biz bir-birimizi təzə tanımırıq ki biz. Hər vaxt bir-birimizi, şənliyimizi, ad günümüzü, mübarək günlərimizi, bayramlarımızı təbrik eləməyi özümüzə borc bilirik. Aha, bugün də borc bildiniz ki, bəli, Rozanı görə özəl bir təbriklə təbrik eləyəsiniz. Azərbaycan hər yeri gözəldir. Amma mən o boyda Qızıl Güllər diyarından şəxsən ona görə gəlmişəm. Şəxsən sizin üçün canlısın gəlib. Bu günləri Zakatalılara buradan salam söyləyirik. Salam olsun. Bütün Zakatalılar, bütün bizim pallar kəndimizə. Bax, bax. Nə bax gəldim kəndə. Baba, nə gətirmisiniz bizə Zakataladan? Nə gətirdiniz? Yaşa, hamımız ekip olaraq. Dayan. Aha. Görək. Topalda nə olur? Fındıq qoz. Bax, hamısından var.
Varamsın lan. Böyle fındık da var gözde. Değil. Teşekkür ederim. Ele bileceğim. Zakatalallar güya. Bütün Azerbaycanlılar neden seçilmeliler ya? Yok. Böyle Allah sizi var eylesin. Mevlüt Baba çok sağ olun. Teşekkür ederim. Onlar da kendini biledi her şeyi. Çünkü biz az kadar bir kendi bağlarıyız. Azerbaycan'ın bağlarıyız. Size can kurban. Elbette sizin için maraklı olmak için biz bugün daha birbirimizi yaxşı təbrik eləmək üçün. Maraqlı səhnəci qurdu. Rozi xanım, razı qaldınız. Mən çox. O təbrikdən. Mən çox. Mən elə buradan elan edeyim. Biz bu sənin verilişin ilkində hələ veriliş planlanmışdım. Anonsu çəkilirdi və digər səhnəci yoldaşlarımızla mən də çəkildim. Sınarını bilmirdim, yerində gəldim, bildim. İnan ki, hələ veriliş, ilk veriliş aşıq özü görməmişdi. O anonsu hər kəs mənə atırdı. Xeyrola babanı masaj edirsən. Xeyrola babanı masaj edirsən. Bir zaman gələr, bilərsiniz. Bugün əvəzini verdim. Deyəm, həmən dostlarım mənə bu videonu atacaq. Görürsünüz, ilk olaraq Roza xanımı da elə Mevlüt baba təbrik elədi. Qonaqcanlı verilişinin tamaşaçıları. Xoş gördük hər birinizi. Bugünləri Roza xanıma sürprizlər olacaq. Mütləq qonaqcanlı verilişində. Sizi Mevlüt baba yola salaq Zakatalıya. Salaq! Sizi təbrik edirəm, can sağlığı, uzun ömür, Xəzər Media Mərkəzi adından var olun, hər zaman belə gözəl olun inşallah, hər zaman pozitiv olun. Xəzər Media ailəsinin böyük təşəkkürümü bildirirəm bu özəl günümə, özəl hazırlıq görmüşsünüz və sənin tək bu efirin deyil. Mən bu efirdə ilk dəfədir qonağım, amma fərqli-fərqli illərdə fərqli-fərqli efirlərin olub və çox sevirdim sənin efirlərini. Çox sağ ol. Və nəyə görə sevirdim? Sən gələn qonağı hamısını işdən tanıyırsan və heç də kəsatlıq çəkmirsən onların yaradıcılığı, özləri haqqında. Bugün bilirəm ki, çox möhtəşəm bir hazırlıq görmüşsün. Bəli, mən baxıram. Mən də ona görə möhtəşəm hazırlıq. Gözümü Rozi xanımdan çəkə bilmirəm. Maşallah, o qədər gözəl görsənirsiniz. Gözün gözəldir. Dəyişiklik barəsində birazdan danışacağıq, sürprizlərimiz də olacaq. Çox sağ olun, günlər üçün. Amma öncə sizin yeni ifalarınızdan biri səslənəcək. Böyük məmnuniyyətlə doğum gününüzdə o ifalardan birini eşidək. Primalelo gələcək sizlər üçün. Buyurun. Больше я не услышал эту ложь от тебя. Что ты боишься так меня потерять? И ты с надеждой смотришь в мои глаза. Как жалко, что мне уже по барабану. Гуляю в баре, и я не с тобой танцую. И я не тебя целую, и ты пьяный. За руку тянешь, просто уйди. Мое время не трать опять. Я переболела тобой.
Ay teşekkürler. Çok ne sağ olun. Gözlerim, ne mühteşem. Sağ olun kızlar. Beli, kızlar maşallah tez bizim efirde konak olurlar. Ruzuhan maşallah çok güzelsiniz. Tamaşaçılar inanırım ki bizi izleyirler. Doğum gününü bizimle beraber geçirdiniz. Yine de kök görünürüm. Riyalda daha harika. Çok geçeysiniz maşallah. Bugünleri doğum gününü bizimle beraber qeyd edən tamaşaçılarımız da var ki 0-250-1060 nömrəsində SMS göndərin, zəng edin. Qonaqcanlı verilişində özəl təbrikləri məhz bizdən alın. İsti-istala. Bəli, isti-isti. Sürprizlərimiz olacaq birazdan. Roza xanımın, Roza xanımın dostları bugünləri qonaqcanlı verilişindədir. Əslində, maşallah sizin, mən diqqət edirəm ki, bütün sənət insanları ilə münasibətiniz çox gözəldir. Hətta çalışırsınız ki, küslü olanlar belə barışsınlar, gözəl münasibətləri olsun. Sizin də dostlarınız çoxdur. Bugünləri qonaq canlıda kimlər təbrik edəcək? Roza xanım, siz əyləşin. Mən istəyirəm ki, Roza xanımı təbrik üçün sənət dostunu dəvət edim. Yaşar Yusuf bugünləri bizim qonağımızdır. Xoş gəlib Yaşar qonaq canlıya. Gür. Ay, xoş gəlmişsən Yaşar, xoş gördük səni. Təbrik edirəm Roza, sən ürəkdən. Bugün sənin doğum günün, o şeylər sənin, bu da sənin bugün yeni proqramında ilk dəfə qonaq olduğum üçün. Xoş oldu, xoş oldu. O da sənin, var ol, minnətdaram, hər kəsi salamlayıram. İllərin dostu, yəni Roza ilə mən uzun yollar çıxmışıq, Azərbaycandan çox qıraq ölkələrdə olmuşuq və elə getmişik ki, inanın ki, konsertlər olub, tədbirlər olub, işlə bağlı yalnız uçmuşuq, qayıtmışıq. İştirak elədiyim müsabiqədə jüri olub. Yəni, və onun həmişə bir dəstəyini hiss eləmişəm özüm üçün və bilirəm ki, o məni necə sevir. Bilsin ki, mən onu daha çox sevirəm. Biz də sizləri sevirik. Tamaşaçılar da sizləri sevir. Yaşar, gözəl bir ifa səslənəcək. Buyuraq, izləyək. Bilsem, toplayıp öpebilsem, onun gemzesine nazına hem dem olabilsem, ona canım diyebilsem, toplayıp öpebilsem, onun gemzesine nazına hem dem olabilsem. Bir de gider, bize kim etti nezer, bize değdi bir nezer, bu sevgi gitmez eder, bize değdi bir nezer, bu sevgi gitmez eder. Mecnun yalan oldu, eşkimiz talan oldu, terk ettin gitti. Canım diyebilsem, oklayıp öpebilsem, onun gamzesine nazına hem dem olabilsem. Canım diye
Teşekkürler. Yaşar, çok sağ ol. Bu mahnını çok severik. Dedim böyle bir abu hava olsun. Bəli, gözəl abu havadır. Bu klipi də çox sevə-sevə izlədik. Çünki bu klipdə əlbəttə ki, gözəl bir abu hava var idi. Həmişə mən diqqət eləmişəm, Yaşara nəyi vurğuluyuram. Deyirəm ki, Yaşar, sənin kliplərin də, mahnıların da çox gözəl təqdim olunur. Bəli, zövqlü təqdim olunur. Yaşar onu bilir. İki gün sonra inşallah yeni mahnımızı təqdim edəcək. İnşallah. Yeni bir mahnımız gələcək. Onu da inşallah yəqin ki, tamaşaçılarımız, dostlarımız sevəcəklər. Boş yerə Qazaxıstanın Tarkanı deyirmiyib ki, canım mənim. Doğrudan mən fikirləşirəm ki, sizin dostluğunuz çox uzun illərə söykənir. Hər zamanda heç aranızda bir narazılıq olmuyor, bincilik olmuyor. Siz necədir? Biz ailədən iyiyik. Onu da qoyduq qırağa, insanların içi, dışı eyni olan da, vallahi mən səmimiyyətimə inanın, yəni təkəbbür olmayan da, bir-birinə yuxarıdan aşağı baxmayan da, o harada olur olsun yol gediləcək. Amma biri biraz özünü, Roza Zərgərli, Roza xanım da, yəni bu xanım da, istəsə biraz Naz da, Qəmzə də, necə deyim, biraz başqa şeylə ona yaraşır. Var o Roza xanım da. Amma mən inanın ki, bax, neçə ildir birbirimizi tanıyırıq, o qədər belə səmimi münasibətlərimiz var, o qədər birbirimizi qəlbdən sevirik ki, onu, ailəsini, balalarını, hamısını yaxşılarım, o da həmçinin məni. Ona görə düşünürəm belə şeylər, küsürlüyü falan olmayıb, olmayacaq. Olmaz. Roza xanım, yaşınızı deməyəcəyik də bu günləri fərdə. Ha, deyəcəyik. Mən bu yaşdan bağlı bir söz deyim, canım mənim. Allaha çox şükür ki, Allah hər bir yaşımızı bizə yaşamağa nəsib etsin də və o yaşı gizlədən bir çarələr məncə səhv yaşayırlar. Bu gün Roza xanım demirəm, 25 yaş tamam olur, 25. Yox, 25 deyil. Mənim qızımın 25 yaşı var. Ay, maşallah, maşallah. Mən 45 yaşıma bugün saat 17:45-də qədəm atacam. İnşallah. Bugün Ümumdünya teatr günüdür. Ümumdünya teatr günüdür. Və mən əsr peşəmdə rejissor, teatr rejissor olduğum üçün hər halda ki, tariximlə peşəm bir-birini tamamlayır və bunun üçün çox xoşbəxtəm. Bugün özümdən başqa da bir gözəl insanı təbrik etmək istəyirəm. Vagid müəllim Qərazadə. Mən sizi sevirəm. Bizim pedagogumuz, onun da bugün ad günüdür. Təbrik edirik. Və onun simasında 27 Martda doğulanlar, hər birini təbrik edirəm. Bəli, qonaq canlı verilişini izləyən tamaşaçılarımız, doğum gününüz mübarək olsun. Baş sponsorumuz Çempion çayı haqqında məlumat vermək istəyirəm. Qeyd edim ki, 30 ildir ki, eyni dadı, eyni keyfiyyəti özündə Çempion çayı çox gözəl saxlayır. Təbii ki, iftar süfrələrimizin də bəzəyidir Çempion çayı. Çünki biz xalq olaraq ümumiyyətlə çayı çox sevirik. Onlar da hər zaman bax bunu nəzərə alırlar. İndicə gedin, 500 qramlıq Çempion çayı alın, qapağın altındakı kodu 4555-ə göndərin. 10 dəqiqə danışıq qazanın. Eyni zamanda Çempion çayında qapağın altında yenidən kodu 4555-ə göndərib 5 dəqiqə danışıq qazanın. Qeyd edim ki, bu kampaniya Azercell və Baksil abunəçiləri üçün keçərlidir. Milli brendi ət və ət məhsulları haqqında danışaq. Asprotein şirkətinə məxsus milli brendi sizə müxtəlif çeşidə 100% halal məhsullar təqdim edir. Azərbaycanda məhsul izləmə sistemi olan bir şirkətdir. Çeşidləri maşallah bol. Ət, qutu steklər, kalbasa sosislər, dönərlər və daha nələr nələr. Ən önəmlisi budur ki, şirkətin qida təhlükəsizlik sertifikatı, halal sertifikatı var. Milli ancaq və ancaq halal məhsulların istehsalı ilə məşğuldur. Ləzzətlidir, halal kəsimdir, protein mənbəyidir. Bir sözlə, əsil ət, əsil keyfiyyət. Angular spreyləri haqqında da məlumat verəcəyik. Təbii ki, hava şəraitindən asılı olmayaraq, şiddətli boğaz ağrıları, boğazda qızartı, angina, faringi, tanzilit kimi xəstəliklər səbəbindən baş verir. Angular virusları məhv edir, iltihabı və ağrını tez bir zamanda aradan qaldırır. Tez və effektiv təsir göstərir. Əgər sizə kimsə angular əvəzinə başqa spreyi təklif edərsə, qətiyyən qəbul etməyin. Angilora güvənin, çünki angilor dəfələrlə sınaqdan keçmişdir. Necə deyərlər, angilor boğaz ağrısını kökündən kəsər. Roza xanım özü dedi ki, bu günləri 45 yaşı olur, amma biz Roza xanıma deyərik ki, Roza xanım, sizin 25 yaşınız tamam olur. Çünki görkəminiz odur. Aytəkin, deyirsən ki, kompliment elədi, çox sağ ol. Yox, yəni bu reallıqdır. Mən 25-də özümü 60 hiss eləyirdim. 45-də qoy özümü 25 istəyirəm, əla olsun. Əla, növbəti dostunuzu dəvət edəcəm. Əkbər Əliyev bu günləri Rozanı təbrik eləməyə gəlib, xoş gəlib.
Əkbər, xoş gəlmişsən. Xoş günümüzə gələk. Bilirəm ki, siz də uzun illərin dostusuz. Bu özəl gündə də Roza ilə bir yerdə istədiniz qeyd edəsiniz. Qonaqçallı verilişində. 20 ildən çox Roza xanımla. 20 ildən demə elə. Tam bu günləri 4 ildir. 4 ildir biz bərabərik və maşallah bugünə qədər bizim aramızda nə problemlər, nə söz-söhbətlər. Olmayıb və ola da bilməz. İnşallah olmaz. Yaşar, salamlayıram səni. Aytəkin, səni təbrik edirəm. Qonaq canlı verilişi, maşallah, maşallah. Çox izləyən var və bugünə qədər oradan-buradan eşdirəm. Yəni, proyekt çox möhtəşəmdir. Səhv etmirəmsə, fevral ayının 25-i Əkbərin anasının doğum günü idi. 24-ü. 24-ü, hə. Bilirəm, fürsət olmadı, amma fürsət bugündür ki, gec də olsa. Bir ay sonra təbrik edirik ürəkdən. İnşallah Əkbərin doğum gününü də qonaq canlı verişində qeyd edəcək. Gözəl ifa ilə Roza xanımın təbriki davam etsin. Bugün bütün ifalar yalnız Roza xanım üçün səslənəcək. Nə yaxşı ki, sən varsan. İnanın ki, biz nə qədər qoca olsaq da, Qoca özü üçün. Yox, yaş söhbət. Yaş söhbət. Yəni, artıq 25 yaşı deyil. Həyatım, bizim sənə hər zaman 18 yaşımız var. Amma biz nə qədər qoca olsaq da, biz dəyərik min cavana. Buyur, Əkbər. Təşəkkür edirəm. Hadi, durma. Oba. Yazsam kitap səhifə yetməz Sən uzaqlarda olanda Boğazımdan suda keçməz Kimi görsəm sarmaş dolaş Düşünürəm olsaydın kaş Bu ürəyim qalar çaşbaş Solar sənsiz yavaş yavaş Qəlbim əlində Son sözüm səndə Belə bir fürsət Düşməz kimsəyə Hadi, hadi durma Hadi oyna sən keyfini Bozma, hadi hadi durma Uzaq olma sevgimiz üçün oyna Hadi hadi durma Hadi oyna sən keyfini heç bozma Hadi hadi durma Uzaq olma sevgimiz üçün oyna Hadi oyna sen keyfini hiç bozma Hadi hadi durma uzak olma sevgimiz için oyna Hadi hadi durma hadi oyna sen keyfini hiç bozma Hadi hadi durma uzak olma sevgimiz için oyna Hadi durma, uzak olma sevgimiz için oyna Hadi hadi durma, hadi oyna sen keyfini hiç bozma Hadi hadi durma, uzak olma sevgimiz için oyna Happy birthday to you, happy birthday Təşəkkür edirəm. Təşəkkürlər, Starbənd, çox sağ olun. Var olun, Əkbər, çox sağ olun. Maşallah, maşallah. Gözəl bir abu hava yarandı. Civədir bu, bu mənim həyatımın civəsidir. Roza xanımın elə özünə uyğun bir ad günü ilə qonaq canlı davam edir. Belə anlar bizə qalacaq. Ona görə elə fürsətdən istifadə edirik ki, indi baxma da, indi 45 yaşım var.
Roza Hanım'ın 40 ne 5 kadar? Oldu mənim. 40 ha, yaxşısınız. Yayda demirəm, yayda onda 46, biz ay fərqimiz var da. Ona görə yəni bizə ancaq bu cür bu hava qalacaq. Ona görə fürsətdir də. Maşallah, fürsətdir, fürsət. Yaşıtsınız. Həmişə belə mehriban dost olaq inşallah. Dəyərli tamaşaçılarımız var olsun ki, bizi hər gün sevə-sevə izləyirlər. Biz də çalışırıq ki, həm tamaşaçılarımızın, həm də sənət insanlarının doğum gününü qonaq canlıda canlı-canlı qeyd edək. Bu günləri özü də, belə abu havası da, sözü də gözəl olan Roza xanım qonağımızdır. Çox gözəlsiz, maşallah. Mən nəyə diqqət etdim? Son dəyişiminiz mükəmməldir, Roza xanım. Sadəcə... Belə deyim də, bir də səhnə tələb etdiyi şeylər var, saçdır, falandır, formadır. Biz onun motivasiya eləyən insanlar var. Başladı, bax, yenə, bax, ayağını, ad günümdə dəmirəm sənə. Elə belə şeydir, insan əgər gözəl olursa, yəni mütləq onun yanında kimsə olmalıdır ki, yəni bu gözəllik görsətsin insanlara, Aytəkin. Maşallah, elə siz də maşallah, çox gözəlsiniz. Kimsə dedi, mən başqa cür başa düşdüm. 10 ildən əvvəl mən... Ona görə həvəsləndim. Yox, siz tam başqa insan oldunuz. Roza tam başqa insan oldu. Mən, Yaşar, biz fərqli-fərqli oldu. Çünki bizi sevən insanlar var. Bizi motivasiya yönləndirən insanlar var. Mən bir söz deyim, Roza xanım. Deyirlər, xanımlar sevəndə gözəlləşir, gözləri gülür. Xarici görkəmində dəyişiklik edirlər. Roza, indi açıq. Xayiş edirəm, dostların yanında, qonaq canlıda, bu doğum gününüzdə etiraf edirəm. İndi mən səhv edən sözüm, Aytəkin, mənim canım, biz xayiş edirəm, xanım sözünü yıxışdırır, biz sənə dostuq. Efir naminə deyilsin, hörmətin üçün təşəkkür, amma biz içdənik, başqayıq. Ona görə olduğumuz kimi, qoy elə bizi də görsünlər. Canım gözüm, yalan deməyəcəm, bəli, hər zaman qadın seviləndə daha şarımlı olur, daha gözəl olur. Söhbətlər var. Amma neyinim ki, Nəyəsə, keçək bu temanı. Yox, yox, Roza xanım. Ama mən sənə əsr, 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 əsr səbəbini deyəcəm. Səbəbi nədir? O deyirəm ki, qadın sevilər, sevər falan, boş şeydir. Əsr səbəbim. Tam ciddi deyirəm və çox ciddi deyirəm. Ümumiyyətlə, bu ilk canlı yayımımızdır, ad günündən bağlı. Heç bir telekanalda yoxum, olmayacağım ad günündən bağlı. Heç kim inciməsin. Bura başqa bir sevgim vardı deyə biz buradayıq bugün. Təşəkkür edirik. Və ad günü özüm üçün keçirtməyəcəm. 2 gündür post paylaşmışam. Mənim ad günümü təbrik etmək istəyənlər məhz o hesaba bir uşaq üçün köməklik göstərsinlər, pul göndərsinlər. Elə bir ad günümü hədiyə almış kimi varlar. Çünki mənim keçən il papamı itirdim. Və ona görə bu illərin mən ümumiyyətlə ad günü qeyd etmirəm. Və 17.45-dən 15.45-dən 16.45-ə kimi heç bir zəngi qəbul etməyəcəm. Çünki hamıdan birinci mən papamı zəngi təbrik edərdi. Papamı itirdikdən sonra bir şey başa düşdüm. Heç kim məndən, heç kim inciməsin. Sevənlərim də, sevdiklərim də. Hər bir sevgi boşdur, valideyn sevgisindən başqa. Sözsüz, o... Hər bir sevgi boşdur. Sevgili sevgisi, ər sevgisi, övlad sevgisi, hamısı boşdur. Valideyn sevgisi də ən önəmlisi. Və ondan sonra başa çıxdım ki, heç kim özünə heç nə aparmır. Ay qız, 5 günlük dünyada özünə bax. Özümə baxmağa başladım, ondan da gözəlləşdim. Roza xanım, xayiş edirəm, yaxınlaşın. Sən mənə bir model elədim. Boş olmayan sevgilər var, təbriklər var. Heç də elə deməyək, həyat davam edir. Sizi kimi gözəl xanım inanmıram ki, sevməsin, sevilməsin. Əkbər oradan işarə edir mənə. 24 dördüncü barmaqda üzüyü görmürəm. Sevgi ödəməkdir barmaqda. Yox, üzüyünüz yoxdur. Yoxdur, yoxdur. Aha, kimsə sizi sevirsə, onu da xayiş edirəm. Elə bu doğum gündə fürsətdən yararlanır. O üzüyü xayişləm, o da... Əkbər gör nə deyir. Mən qurban vermişəm bu qadını. Amma sadəcə ortada heç nə yox. Bir cavab yox deyə, o da yox. Mən şərtlər qoymuşam bu xanıma. Sadəcə o şərtləri o qəbul eləmədim. Ona görə ortada heç nə yoxdur. Açara real danışırlar. Roza real danışacaq ha sonra ya. Elə mən də real danışıram. SMS-lər. Şöyə bitdi. Reyəsələrlər. Aa, 24-üm aman. Diana xanımın ad günüydü. Qadın da dilə gəldi ki, niyə tərpənmirsən? Bak, burada danışırmaq. Fürsət idi, Əkbər. Bu günləri bir üzüklə gələ bilərdim qonaq canlıya. Ona görə sənin sevginə inanmırıq. Bəlkə ilin birində qonaq canlı verişində bəlkə nə isə... Etiraf etdin, hə? Bəlkə, bəli. Bəlkə. Yemin görüm, iki dən plastik əməliyyat elətdirmək. Yoxşusunuz da, Roza. Ya, zarafat eləm. Plastik əməliyyat elətdirmişəm. Sadəcə mədə qatadırdım, 13 kilo arıqladım, cəmi 3-4 kilom qalıbdı. Onu da arıqlasam, tam istədiyim formaya gəlirəm. Amma hamı Rozanı belə bəyənirdi.
Yox, mən o hamı bəyənir, da Roza gözünü bəyənmirdi. Amma çox qəşək, siz son konsertdə gördüm, Naxçıvan şəhərində konsertdə bir fərqli geyimdə saç düzümü, elə bu saç düzümüydü. Bu tip deyildi. Demək olar ki, tam dəyişim var idi. Necə qarşılandı? Super qarşılandı Naxçıvanlara bir daha, qonaqpərvərlikləri üçün, olduqları üçün, bayramın gününü mənlə bərabər səhnədə qeyd etdikləri üçün təşəkkür edirəm. Silsilə konsertlərimiz var bölgələrimizdə, uşaqlarımız təşkil ediblər, çox maraqlı bir-birindən performanslar var. Orada da kombinzon giymişdim, kombinzonu ilk dəfə Azərbaycanda 2010-cu ildə mənimlə mənsiz klipində Fuad Əlişib mənə geyindirmişdi. Yəni, stilistlər çalışmışlar, elə o vaxt da var. Yəni, Roza deyir ki, heç kəsi təkrarlamırdı. Yox, sözsüz ki. Yəni, bunu ki, sən bilirsin. Canı mənim. Və... Nəsə var, ora baxırsa, qorxuram. Yox, kameraya baxıram. Dəqiq olsun, nəsə baxırsa... Mən istəyirəm ki, bir sevgi etirafları var ki, biz o sevgi etiraflarını, o təbrikləri özəl olaraq qonaq canlı verilişində canlı-canlı izləyək. Əkbər bağışda. Anneciyim. Mənim gözəlim, dünya gözəlim, ad günü mübarək, neçə bilə illərə. Sən mənim həyatdaki ən sevdiyim varlıqsan. Nə yaxşı ki, varımsan, nə yaxşı ki, sən mənim olamsan. Mən səni çox istəyirəm. İnşallah Allah səni bütün dünyanın ən xoşbəxt şeylərini inşatsın. Nə yaxşı ki, varımsan. Annelər arasında, anneli qız arasında həmiş dava deyilirik, səndən küsürük də, barışırıq da. Amma ən gözəl bir sən nədir? O qədər qəlbin təmiz və kinsizdir ki, 5 dəyə gəlmiş barışırsan mənə. Allah heç vaxt sənə kədərlənməyi, üzülməyi, qəlbin qırılmağını, nəyəsə pis olmağı, Allah heç vaxt sənə nəsib eləməz. Sən nə qədər böyüsən də, mənim gözümdə hər zaman Uşaq kimi qalacaqsan Məni başa düşəcəksən Nə vaxt ki, sən özün övlad sahibi olacaqsan Niyəsə, analar hər zaman qızlarının səsini eşidəndə, təbrikini eşidəndə kövrəlirlər, bilmirəm. Əslində, yox, mən... Ümumiyyətlə, övladlarım mənim haqqımda öz qəlbində olan sözləri deyəndə mən çox qəhərlənirəm, amma bu elə ona SMS olaraq geri dönüş cavab verim. Mən heç vaxt kədərlənməyəcəm, heç vaxt üzülməyəcəm, çünki sən məni artıq xoşbəxt etmişsin. Ailə qrup mənimsə? Yox, yox. Sadəcə özü bilir. O qədər ağıllı, o qədər kamallı, o qədər zəkalı övladdır ki, Allah dünyada ən gözəl nimətləri ona həsr etsin, versin. Çünki mən bunun üçün çox əziyyət çəkmişəm. Heç vaxt heç kimin övladının damarını basmamışam. Hər zaman övladlara dəstək durmuşam. Heç kimin evinə ziddiyyət gətirməmişəm. Həmişə düşünmüşəm ki, övladlarım var, onların qabağına çıxar. Və növbəti təbriki izləyək. Roza xanım, mən sizi təbrik edirəm. Həmişə belə gözəl qalasız, həmişə belə sağlam qalasız, həmişə belə mərd qalasız. Mənim sizə olan təbriklərimi, arzularımı bilirsiniz. Sülh içində yaşamağı sizə arzu edirəm. Sizi sevirəm. Sizə hürmətim böyüdür. Yaxşı ki, varsınız. Təbrik edirəm. Yaxşı ki, siz də varsınız. Mən desə, hər zaman başımızın üzərində heç bir qara bulud olmasın. Xoş, firavan. Ruzili, bərəkətli, düzgün həyat arzuluyuram. Amin. Evladların təbrikini eşitdik, amma nədənsə biz Jerarla əlaqə saxlaya bilmədik. Əzilib, həlbət ona görə. Ona görə biz əlaqə saxlaya bilmədik, video təbrik ondan götürə bilmədik. Amma özəl bir təbrik elə studiyada canlı-canlı, qonaq canlıda. Və əğin əzilmişdir sən. Təbrik edirəm. Çox sağ ol. Əğnəz. Əğnəz. Deməli? Xoş gəlir. Deməli?
Yekələr yekələdi, balaca Hələn yekələdi. Sürpriz səndən gəldi. Bəs deyirsən, İnstagramda qoymuşsan ki, ayağımı maraqlananların falan fəsman nə olubdu? Sağalsın. Həkimə falan oldu. Aha. Ondan sonra nə bilim, yəni... Deməli, məni anladı, sanki xəstəyəm, hə? Biz istədik ki, sizə sürpriz edək. Çox sağ olsun, Jerar bizə kömək elədi. Dedik, bir canlı efirdə, bir canlı təbrik olsun. Hamısı video təbrik olmayacaq ki, təşəkkür edək. Sən deyəndə ki, Jerar təbrik eləmək, belə bir rezreski, belə qaldı. Nə düşündünüz? Güləşdim ki, ola bilməz axı bu. Yekələr eləsin, balaca eləməsin. Balaca da yekələnir. Nə arz edirsən, Jerar? Balaca özüm gəldi, hə? Nə arz edirsən? Arzu deyəndə ki, arzuya ehtiyacım yoxdur, özünün zətən ehtiyacı yoxdur, belə deyək. Mən sadəcə təşəkkür edirəm. İstəklərimi deyək. O insana təşəkkür edirəm. İstək deyəndə ki, sadəcə nəvələrini görsün, bəs eləyər. Başqa işini istəmir. İnşallah. Allah nəsib eləsin. Amin, inşallah. Çox sağ ol. Təşəkkür edirik. Bizim dəvətimizi qəbul etdi. Sürpriz. Və çalışdıq ki, Roza xanımı bu anda həmi sevindirək, həmi həyəcanlandıraq. Amma gözəl bir ifa ilə davam edək. İkisini də bacardıq. İkisini də bacardıq. Buyurun. Başqa bir insan idim, səninlə mən dəyişdim. Həyatıma gəlişim, çox şeyləri dəyişdim. Başqa bir insan idim, səninlə mən dəyişdim. Heç ağlımdan keçməzdim, inan ki düşünməzdim. Ən içdən duygu Ən içdən duygularla bağlanaram sevgilim. Mən xoşbəxtəm ki, sən varsan, mən xoşbəxtəm yanımdasan. Dünya bir yana, sən bir yana, sən ömrümün yarısısan. Mən xoşbəxtəm ki, sən varsan, mən xoşbəxtəm yanımdasan. Keçməzdim, inan ki düşünməzdim. Ən içdən duygularla bağlanaram sevgilim. Heç ağlımdan keçməzdim, inan ki düşünməzdim. Ən içdən duygularla bağlanaram sevgilim. Hey, mən xoşbəxtəm ki sən varsan. Xoşbəxtəm yanımdasan. Dünya bir yana, sən bir yana, sən ömrümün yarısısan. Mən xoşbəxtəm ki, sən varsan. Mən xoşbəxtəm yanımdasan. Dünya bir yana, sən bir yana, sən ömrümün yarısısan. Mən xoşbəxtəm ki, sən varsan. Mən xoşbəxtəm yanımdasan. Dünya bir yana, sən bir yana, sən ömrümün yarısısan. Mən xoşbəxtəm ki, sən varsan. Mən xoşbəxtəm yanımdasan. Dünya bir yana, sən bir yana, sən ömrümün yarısısan. Yaxşı ki varsan. We'll be right back.
teşekkürler, çok sağ olun. Bak hele star band olan tədbirlərdə, efirlərdə, toylarda, ən gözəl məclislərdə həmişə bu hava da belə olur, Roza. Doğrudan da bayaq da qeyd etdim ki, ətrafınızda həqiqətən sizi sevən dostlar var. Bax, bunu mən mütləq vurğulayacağım. Çünki bu dostluqlar elə bir məfhumdur ki, heç kəs bunu nə pulla ala bilər, nə tapşırıqla ala bilər. Bəli. Bunu gərək qazanasan və içdən, bəli, içdən dostluq edəsən. Çünki süni dostluqlar da çox çəkmir. Əlbəttə, bir dəfə, iki dəfə artıq sonra hamı bilir ki, bu doğrudan da əsil dost deyilmiş. Bunu qazanmaq üçün Yaşar, neyinəyib ki, bar Rozanı belə çox istəyirsiniz, Əkbər? Ne istəyirsiniz mənə də? Niyə sevirsiniz Rozanı? Mən bayaq da qeyd elədim, indi də deyərəm və Roza səmimidir, ən əsası odur. Səmimi adamdır, içdən adamdır, nə varsa dilindədir. Bu şeyləri əli açıq, ürəyi açıq. Valla, dəfələrlə olub da, yəni, həm burada Azərbaycanda, həm Azərbaycandan qırağda. Yəni, onu biz özü də musiqiçiyik, musiqiçilər daha tez hiss edir. O, məndə də var, onda da var, Əkbərdə də var, hamımızda var. Yəni, musiqiçilər həssas olurlar. Nəyin necə olduğunu anında hiss edəməyi bacarığımız var. Xarakteri gözəl, özü gözəl, üzü gözəl, maşallah. İndi, yəni, ad günündə insanlar deməsə, buna bax, oturub orada təriflər yox. Tərif məsələsi deyil. Sadəcə olaraq nə varsın, hamımız ideal insan yoxdur. Hamımızın o qədər minuslarımız var ki, o qədər xoşa gəlməyən şeylərimiz əlbəttə ki, ola bilər. İnsan varsa, demək, bu şeylər də var. Amma ümumi, mən həmişə nə deyirəm? Deyirəm ki, mən heç vaxt qarşımdakından çox şey gözləmirəm. Deyirəm, 100% hürmət göstərirəm sizə, heç olmasa 70% ala bilim adamdan. Doğrudan da bu indiki zamanında biraz belədir də, yəni mən hörmət edeyim, qarşımdakı hörmətsizlik görüm və ona belə də var, belə də olmalı deyə bir şey yoxdur. Ola bilməz, bu anlayış ola bilməz. Amma yəni, bax, o həmin insanlardandır ki, hörmət göstərir, hörmət görür, qayğı keçdir, özüdür. Bax, indi danışıram, o ora baxır, bilirəm 100 dənə şey ağlından, fikrindən ki, zəhmət keçdir, zəhmət keç xanımdır. O uşaqlar, bəyəklər təbrik elədi. Günlərin bir günündə Make in Asia deyə böyük festivali var. Yaşardan o festivala getdik. Mən jüri heyətində idim. Çox təmsilçilə olum, amma ən yüksək pillədə olan yeri Yaşar gətiribdir. Orada səhnə arxasında məqamlar oldu. Yaşara sarı gəlini qulağına pıçıldadım, oxudu falan. Tutarıb indi, hər şey tədbiq tutarıbdır. Layıqlı öz yerini çırmaq-çırmaq qazandı, aldım əvvəl. Bak, gəşəngsən. Vətənpərbərsən, az qalsan, hamını didəsən ki, mənimkilər qabaqda olsun. Hadi, biraz da dincəldə, Tarık konsert, Tarık sakin ol. Çox, çox, çox. Yəni, o konsertlərdə də, o tədbirlərdə, ondan sonra başqa konsertlərdə getmişik. Yəni, mən orada çox şey görmüşəm. Müsabiqələrdə də və belə konsertlərdə də hamımızın canımızda, qanımızda təbii ki, vətənpərbərliyi, vətənimiz olan yerdə başqa şey ola bilməz, başqa söz deyilə bilməz. Amma o tədbirlərdə də, bax, Rozanın, hətta o müsabiqədən danışdıq, o müsabiqədə qonşu dövlətin üç nümayəndəsi var idi və jürisi də var idi, həmin masada əyləşmişdi. Və mən bilirəm ki, iştirakçılar, okey, iştirakçılardır, çıxışlarını edirlər. Biz çox, nə olsun, Azərbaycanda Yaşar Yusubam, amma orada iştirakçısan. Orada Rozanın da o, necə deyim, o qalmaqallarını, yəni haqqımızı tələb eləməyimizi, onları mən görmüşəm öz gözümlə. Orada və qırağda da. Mən ümumiyyətlə Azərbaycanda, Bakı şəhərində 2000-ci ildən yaşayıram və 24-cü ildir, mayın 1-də 24 il tamam olacaq. 23 ildə səhnə fəaliyyətim var, martın 21-i 23 ili səhnə fəaliyyətim, peşəkar səhnə fəaliyyətim tamam oldu. Bu marta çox mənim ümidlərim var idi, amma maalesef olmadı, inşallah gələcəkdə yaxşı olar. Mən Azərbaycana gələndən, təsirimə başlayandan, tanıdığım barmaq sayılı ilə müğənnilər var ki, onların adını sayacağım və görəcəksən ki, mən onları tanıyan gündən bu günə kimi aramızda heç vaxt söz-söhbət olmuyor. İnşallah ki, olmaz. Biri Pərvin Lətifovdur, ilk tanıdığım ifaçı. Pərvin Lətifov, salamlayıram onun da ailəsində. İlk tanıdığı ifaçı mən idim sənin həyatında? Yox, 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 yox. Necə yox, başa düşmək? 24 il əvvəl sən Pərvini tanıyırdın. Hə, konservatoriyada oxuyandı. Birinci Pərvin Gülistan, sən Röya. Yox, birinci mən, sonra o birisi. Bak, görürsən, mən dedim axı. Mən Əkbəri deyəndə. Yox, mən Əkbəri... Sağ tərqi ilə Əkbəri tanıyır. Mən Əkbəri, danışmada yalandan deyən görürüm. Əkbəri tələbəlik vaxtımdan tanıyıram.
üniversitete giren, akademiye giren dönemin. Ama girmemişten önce bana o girdiğimi haber veren Pervin Latifov'du. Pervin, Gülistan Aliyeva, Ekber Aliyev, Hamza Aliyev'dir. Bir de Röya Ayxan. Bu dörtlüyü tanımışam ilk. Sonra da bizi tanıyıp yasak. Sonra en akırda sayılır, ben tanıdım arkadaşlar. Sonra Günel Ələkbərova. Ama bu dördünü birinci tanımışam. Ve bugüne kimi bu dördüyle aramda hiç var, hiç ne keçmiyor. Ve kalan sənət yoldaşlarımla, dost dediğim sənət yoldaşlarım, hiç var aramda soyuqluq olmuyor. Niye? Çünkü ne ben onları, ne onlar beni adımıza göre tanımamışız. Sadece peşemizin yüzünden tanış olmuşuq ve dost olmuşuq. Hemşe mehriban olun. Aynen. Sevgiden yaranan güzel bir mahnı var, güzel bir klip var. Ben istedim ki Yaşar artık təqdim etsin onu. Yeni mahnımız, yeni en son oxuduğum mahnını istedim oxuyum. Sevgilim, söyleyeceğim sizin için. Bax gözümə, gülüş gətir ömrümə. Tut əlimi, yaşat məni sevgili. Səninlə üz-üzə, bu sevgi möcüzə. Həyat qədər, nəfəs qədər, yaxınlaşır sevgi bizə. Səninlə üz-üzə, bu sevgi möcüzə. Həyat qədər, nəfəs qədər, yaxınlaşır sevgi bizə. Kim bu sevgi yolların gedər mənim qədər? De kim sevib canın fəda edər mənim qədər? Mənim bahar ətirli, gül ətirli sevgilim. Sevən mi var sənin qədər mənim qədər? Benim kadar de kim sevip canın feda eder benim kadar benim bahar etirli gül etirli sevgilim seven mi var senin kadar benim kadar. Sen bir ömür yazılmışsan kalbime. Bil ki seni değişmerem hiç kime. Seninle üz üze bu sevgi möcüze. Hayat keder, nefes keder, yakınlaşır sevgi bize. Bu sevgi yolların gedər mənim qədər. De kim sevib canın fəda edər mənim qədər. Mənim bahar ətirli, gül ətirli sevgilim. Sevən mi var sənin qədər mənim qədər. De kim bu sevgi yolların gedər mənim qədər. De kim sevib canın fəda edər mənim qədər. Mənim bahar ətirli, gül ətirli sevgilim. Seven mi var senin kadar benim kadar. Seven mi var senin kadar benim kadar. Teşekkürler. Çok lifte mükemmel. Aktrisan da mükemmel. Ekber de fırsatten yararlandı. Ha, Ekber o klipte Yaşar Yusup öz hayat yoldaşından çekilir. Ekber doğrudan efirlerde testi seni görmek istedik. Ekber çok istedadlı, ifaçıdır. Mahnıları çok güzeldi. İnanın ki Xəzər kanalda maşallah maşallah silsilə güzel verilişler indi yayımlanır. Mən sizə böyük uğurlar arzu edirəm. Ümumiyyətlə bütün Xəzər ailəsinə özlərin təşəkkürlərini bildirirəm ki, indiki dövrdə Xəzər seçilir və nümunəvi bir kanaldır. Belə də davam edir. O
Ay teşekkürler. Qonaq canlı, özü də canlıdır, verilişimiz də canlıdır. Yəni, belə bir canlı. Bəli. Belə bir formatda ümumiyyətlə heç bir kanalda yəni, yoxdur ki, yəni, qonaq... hansı bir sənətçi gəlsin, onun ad günü keçirsin. Özü də canlı canlı. Bəli, özü də canlı. Vallahi. Əkbər, sən qonaq canlı olmasan da, mən qonaq canlıyam. Yəni, belə deyərdim, Əkbər deyim, mən deyirəm. Evdəkilərə salam. Mən evdəkilərə salam dəfələrlə siz məni dəvət edirdiniz. Sadəcə bu format bir az mənim üçün... Əkbər, mənə çox maraqlıdır. Ailədə neçə evladsınız? Ailədə neçə evladsınız? Biz iki evladsınız. İki bacın, bir... Yox, mən böyük qardaşım. İki qardaşsınız? Və mən, bəli. Qardaşın evlidir? Evlidir. Uşaqlar var, evlatları var. Allah sizə də qismət eləsin. Bilirəm ki, valideynlərin ən böyük arzusudur. Allah Əkbərin anasına, Əkbərdən bir gözəl gəlin nəsib eləsin. Roza xanım, sizə bir hədiyə var Qonaq Canlı studiyasında. Xahiş edirəm, bir yerdə o hədiyəni açaq. Yeməlidir, içməlidir. Və Roza Zərgərli yeganə müğənnidir ki, Azərbaycanda öz həyatınla bağlı kitab yazıb. Sibir çiçəyi kitabını bilmirsiniz. Bilmirəm, dəqiq. Açaq Nərmin xanımın əl işidir, özəl bir hədiyəsidir. Və Nərmin xanım olmasa da biz Nərmin xanımın hədiyəsini Roza xanıma... Niyə el açırsınız ki? İstəyirəm, yəni, açıq, özüm baxan birinci. Siz də belə açmaq lazım. Açın, belə açın. Ay, ala, süper, süper. Süper, süper, çox süper, çox sağ olun. Süper. Nərmin xanıma təşəkkür edirik bu hədiyə üçün. Nərmin, çox sağ ol. Əl işidir. Bilmirəm, tanımıram, görürəm. Bilmirəm, tanımıram, amma çox sağ ol. Çox təşəkkür edirəm. Saat kimi qəbul edirlər, foto kimi, amma mən bunu belə qəbul edəmirəm. Mən bu, mənim həyatımın zamanı kimi qəbul edirəm. Çox sağ ol, təşəkkür edirəm. Nərmin xanım, o incəliklərə fikir veribdir. Sibir çiçəkləri var üzərində. Ən böyük bu kitabda yazılan mənim həyatımdır. O keçən zamanlarımdır. Bu sahədə bunu yaratdığı üçün təşəkkür edirəm. Və bundan da başqa... Mən kitabı oxumuşam, ona görə tövsiyə edirəm ki, bundan da başqa, bu bir xanımın göz nurudur. Çox sağ ol, ürəyim. Allah səni xoşbəxt etsin. Çox gözəl bir hədiyədir, dəyərli bir hədiyədir. Dəyərlidir. Siz özünüz də dəyərlisiniz bizim üçün. Hər zaman var olun. Və mən istəyirəm, Əkbər, sən İfanla davam edək. Mənim İfamla deyəndə bizim duetimiz var. Mən o duetlə Roza xanımla ifa eləmək istəyirəm. Onda böyük məmnuniyyətlə. Ne batsa, ne
zihinde yaşayırlar. Bir an, bir gün olsa beni yanına alıp aparsa. Unutma, hatırla, sevgili olmuştu ahı ne baksa. Ne de olsa bir zaman bizde çaktı biz ne baksa. Ne de olsa bir zaman büyük eşk yaşandı aramızda. Ay teşekkürler. Mühteşem, mühteşem bir ifade. Gel. Əslində bu mahnıdan sonra mən Roza xanıma bir sual vermək istəyirəm. Evet, buyurun canım. Kişinin... Bu mahnıdan sonra bilirsiniz nə qədər suallar var idi. İndiyə qədər mən hansız bir canlıya girəndə, yəni sosial şəbəkələrdə, bu Roza söhbəti bitmir. Əkbər Roza, Roza Əkbər, Əkbər Roza, Roza Əkbər. Bizi evləndirdilər. Bizim artıq uşa 7 dənə, 8 dənə uşaqlarımız var. Ay maşallah, Allah qismət eləsin. Nə Əkbər sənə evlatlar. Canlıya girəndə dedilər ki, Rozanı niyə görə çağırmırsan? Yani, gəlsin yanımızda ya da, otursun. Ya da canlısına girir ki, plankəsin verilişində Rozxan plankəsin əlinə tutur. Bu da yazı verir. Dost mesela ki Yaşar'ı, Yaşar'ın biri dedi. Dostumuz da Yaşar'ı yazmış ki, Əkbər ne dedi? Həqiqətən çok güzel bu bir sahnə obrazıydı yəqin ki. Sənə obrazı deyəndə biz bir-birimizi neçə illər seviriz, seviriz. Doğrudan biz bir-birimizi seviriz. Həqiqətən seviriz. Amma sevgilərin forması var. Yaşar da mən çox sevirəm, amma Yaşar mənim dostum, qardaşımdır. Əkbər, mən Əkbəri sevmişəm, sevirəm. Sevirəm və sevəcəm. Rozxan, bir sual verəcəm. Əkbər evlənsə, onu 7-24 qarğış eləyəcəm. Yani, xayiş edirəm, elə demeyim. Yaxşı, indi nə sual vermək istəyirdin? Onu sual verəcəkdim ki, bax, kişinin xəyanətini bağışlamaq daha çətindir, yoxsa dostun? Dostun. Dostun. Çünki dostun, sakit dur. Yox, yox. Kişinin yəni sevdiyi insanın, həyat yoldaşının xəyanəti maraqdan doğurur. Bir maraqlı, günün bu nətərdir, sonra gedib peşman olur. Məsələn, və ya da peşman olmur. Amma dostun xəyanəti asozlanla, bilərəkdən xəyanət edir. Yəni, sən istəmir. Mən dostun xəyanətini sevginin xəyanətindən daha üstün tuturam. Yəni, nə barədə? Daha pisdir mənim üçün. Mən dostumun xəyanətini bağışlaya bilmərəm. Elə mən bir mənim sözlə, dostlar eşitsinlər heç zaman Rozanın təqdirinə gəlməsinlər. Evləndiyi gün toyda qırğın salaram, yəni bilsin. Oy, Əkbər, təsəvvür eləyirəm. Bəlkə Roza bunu demir, mənim ətrafımda olan xanım dostlar. Xayiş edirəm, imkan verin, Əkbər evlənsin. Biz aləmi qatarız. Hə, aləmi. Ona görə qalmışam mən belə. Mən onu deyirəm. Mən tilsim açılmır ki, açılmır. Çünki mənim dostum ətrafım belədir. Qoymurlar məni xoşbaxt. Sən hamın gözü qalır sənin üstündə də qırdın. Qoymurlar məni xoşbaxt. Nəfs qalır sənin üstündə. Əsas odur ki, görürsən, Yaşara icazə vermişsiniz. Xoşbaxt sən Yaşar. Mən özü Yaşarın həyat yolu Şagif hamısı salamlayıram. Salam deyirəm. Çox peşəkar bir, özünün karyerasını deyim, deməyim, bilmirəm. Həkimdir deyirəm. Amma çox peşəkar bir insandır, çox ziyalı bir xanımdır. Çox sevirəm, o mənim bacımdır.
O da səni sevir. Hə, o da məni sevir, bilirəm. Çox vaxt mən Yaşarın evdə tans falan oynayanda deyirəm ki, o evdə deyirəm ki, siz mən icazəliyəm. Siz öz dərdi qızı çəkin, mən icazəliyəm. Dördən Yaşar, ailədə qısqanclıq var mı? Yox, baxın kimə də. Bizdə ümumiyyətlə, biz o həddə gətirib çatdırmırıq. Amma ki, təbii ki, qısqanclıq olmasa elə o sevgi olmur, maraqsız olur. Yəni, hələ öz həyatı yaşasa mümkünsüz bir şeydir. Çox ağıllı oğlan. O indi bilir sənin zülmünü. Nifrət elə, Yox, o bir sən nə idi, Əkbər? O ürəyindən gəlmişdi, mahnı elə bir mahnı idi ki. O mahnı elə gözəl mahnıdır ki, sevən mi var sənin qədər, mənim qədər, burada sözlər filan tam bizim üçün. Bu etirafdır, yəni bir də qadını var həyatda. Amma bilirəm ki, o mahnı sonra, o klipdən sonra daha güzəl söz deyəcəksiniz. O mahnı bizim üçün yazılmış mahnıdır, ona görə sağ olsun Fərid Kərimi xayiş eləmişdi, o da belə yazmışdı və ürəyimizcə doldu. Dedim ki, bir də il dönümümüz idi. Ona görə dedim, belə bir şey olsun, hədiyə olsun. Bəli, o sevgidən dünyaya gələn gözəl bir qız evladı var, həmçində Yaşarın, Allah saxlasın. Niyə narazısan sən? Nədən narazısan sən? Nədən narazısan, maşallah, bütün ölkə səni çox istəyir, sevir. İstəyirəm ki, sponsorlarımıza bir təşəkkür edim. Sponsorlarımızın bəzəyi olan Çempion çayları, əlbəttə ki, iftar zamanı da hər zaman Çempion çayları bizim süfrələrimizin bəzəyidir, keyfiyyətinə, dadına söz yoxdur. Təbii ki, elə indicə gedin, 500 gramlıq Çempion çayı alın, qapağın altındakı kodu 4555-ə göndərin, 10 dəqiqə danışıq qazanın. Qeyd edim ki, bu kampaniya Azercell Baxil abunəçiləri üçün yararlıdır. Milli brendi ət və ət məhsulları, Asprotein şirkətinə məxsus milli brendi müxtəlif çeşidə 100% halal məhsullar təqdim edir. Azərbaycanda məhsul izləmə sistemi olan bir şirkətdir. Ləzzətlidir, halal kəsimdir, protein mənbəyidir. Bir sözlə, əsil ət, əsil keyfiyyət. Angular spreylərinə də təşəkkür edirik. Əlbəttə ki, angular spreyləri də soyuq dəymənin ən gözəl üsullarından biridir. Birdən aptiklərdə digər sprey təklif edərlər. Təbii ki, biz yalnız Angiloru seçəcəyik. Və mən sponsorlardan sonra Roza Zərgərlinin gözəl bir ifası ilə qonaq canlı verilişini davam etmək istəyirik. Elə isə gözəl bir ifa. Buyurun. Как змея обвила шею твоя ревность тихой ночью И отчаянно душила меня. Стала черной орхидея, ты любовь всю обесточил, змея ревность отравила тебя. Эти крики и истерики ничего не прошу. У любви есть два берега, ссор я ухожу. Затушила сигарету, жертвой быть не в моем стиле, Королева мне идет суета. Ешь холодную виндетту, ухожу на все четыре, И дышу теперь свободно сама. Эти крики и истерики ничего не прошу, У любви есть два берега. Я ухожу, ревность подруга злая, ревность уничтожает, ревность все разрушает, жжет без огня. Ревность подруга злая, ревность любви лишает, ревность опустошает. Пусть счастлив, но без меня. Ревность уничтожает, ревность все разрушает, жжет без огня. Ревность подруга злая, ревность любви лишает, ревность опустошает. Будь счастлив, но без меня.
Ay teşekkürler. Çok sağ olun. Deyiniz Gangs grubu ilə bir yerdə. Əyləşmirik, xahiş edirəm. Yaxınlaşaq mərkəzə hər birimiz. Teşekkür edirəm. Star Band sizə teşekkür edirəm. Çok sağ olun, var olun. Aytəkin, Aytəkin xanım, siz hiss elədiniz ki, yəni Roza Zərgəlin repertuarı tam dəyişilib. Bəli. Bu nəsə belə rus mahnıları önəm verir. Bilmirəm axırı nə olacaq. Ama yani menajeri, prodüseri yani ben görüyorum ki hissediyorum ki axırda nəsə olacaq. Nəsə yeni nəsə yeni. Var, var, var. Özürlə, biz siz sözləşmişsiniz. Elə hər üçünüz də qara rəngdə, qara libasda gəlmişsiniz. Qara damın yanında elə qara libasda gəlməliyəm, canım mənim. Qonaqcalı verilişini izləyən dəyərli tamaşaçılarımız, çox sağ olun, var olun. Hər gün sevə-sevə bizləri izləyirsiniz. Əlbəttə ki, ən özəl doğum günü, ad günü təbrikləri də bizdən səslənir sizlər üçün. Bu günlər bizimlə bərabər Roza ilə bir yerdə doğum gününü qeyd edən insanlar var ki, hər birini təbrik edirik ürəkdən. Hamını ürəkdən təbrik edirik. Var eləsin və bugünə özəl bir tortumuz var Dolce Ria'nın gözəl bəli Dolce Ria'nın özəl gözəl bir tortu var ki istəyirəm artıq onu təqdim edək Star Band-lə bir yerdə. Mən bir söz demək istəyirəm. Roza biz öz varlığı ilə həmişə həm dostlarımızı, həm onu sevən insanları həmişə sevindirsin. Çünki onun amin. Varlığı mənim üçün və dostlar üçün çox önəmlidir. Bizim üçün də çox önəmlidir. İstəyirik ki, ən böyük arzunuzu eşidək. Bax, bu 45 yaşınızda özünüzə olan. Özümə olan. Bəli. Arzularım, əslində, Celi dedi ki, arzuları çox deyir, hamı bir şey çatıb. Əslində, şu an kəlamında da, sözündə də haqq var. Amma mən... Qısa və konkret. Qısa və konkret. Ona görə səhərə getməyəm. Qısa və konkret. Amma mən özümə bir sənə arzuluram. Ətrafımda hər kəsin xoşbəxt olmağı və mən onların pis günlərini görməyim. Mən onu qaldıra bilmirəm artıq. Hamı xoşbəxt olsun, hamı sağlam olsun. Sən xoşbəxt ol. Mən də çox xoşbəxt olsun. Öfür. Öfür. Biz sizi tək görmək istəmirik. Sevin, sevinin. Bəli. Ad günün mübarək. Tort üçün özəl günlərə özəl yanaşma hər zaman Dolce Ria'dan. Əsas odur ki, keyfiyyətlidir, dadlıdır. Yeni Zelandiya yağı ilə hazırlanır, Belçika şokoladı ilə hazırlanır. Ulduzların da seçimidir. Bəli, ulduzların da seçimidir. Çox sağ olun, hər birinizə təşəkkür edirik. Yaşar, var ol. Əkbər, çox sağ ol. Sən sağ ol, var ol. Var olun. Qonaq canlı kollektivdə təşəkkür edirik bu gözəl gün üçün. Əlbəttə ki, Xəzər Televiziyası var olsun. Mən Star Band-ə təşəkkür edirəm. Hər zaman bax belə gül kimi açıl inşallah. Mən qoy bir dənə deyim, Star Band, təşəkkür edirəm uşaqlar sizə. Kameranın arxasında oturan, pultdə bu dəqiqə bizi canlı-canlı tamaşaçılarımızdan canlayan komanda, Xəzərin komanda, özəl təşəkkür Fərqanə xanıma, özəl təşəkkür Tural bəyə, özəl təşəkkür sənə. Çünki mən bilirəm ki, sən mənim özəl... Bütün komandamıza, Romana, Zərinçəyə, Safbazəyə, hər birinə, elçinə, operatorlarına... Elə insanlar var ki, hər əniz biraz məndən bilgilisiniz və bugün bu möhtəşəm bilgini bir yerə toparlayıb mənim üçün çox xoş bir gün etdik. Biz sizə təşəkkür edirik ki, siz doğum gününüzü məhz bizlə Xəzər Televiziyasında qonaqcanlı verişində... Buradan da bir dənə söz deyim, Fərqaniyə mənim sözüm sözdür. Sonunda Əkbərin gözəl ifası ilə sağollaşırıq. Sabah görüşənə dək deyirik.
boşuna. Delalım, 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 delalım. Bu sevdalar boşuna, alem bu sevdalar boşuna. Delalım, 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 delalım. Delalım karşı gözümün ciğerini parçalar.